İndi istəyirəm ki, ana plata haqqında əsas məsələləri qeyd edək. Çox cihaz var burada. İndi bu cihazların hamısı haqqında danışmayacağım. Ən azından önəmlilər hansılardır onları bilək. Bax, burada gördüyünüz hissə var ha. Həmin hissəyə biz prosesorun yuvası, prosesor soketi deyirik. Bu hissəyə biz prosesoru qoşuruq. Prosesor ingilis dilində CPU. Buyur. Deməli, prosesor ingilis dilində CPU adlanır. Central Processing Unit və mikroprosesor da onun Azərbaycan dilində, belə deyək də, tərcüməsidir. İndi məsələ nədir? Bəs bu mikroprosesor nə işə yarayır? Mikroprosesor kompüterin düşünən beynidir və mikroprosesorun daxilində hesab, məntiq və idarə etmə qurğusu yerləşir. Yəni, fikir verin, bizim kompüterimizə məlumat giriş qurğuları vasitəsilə daxil olunur, düzdürmü? Məsəl üçün, skanerdir, digitizerdir, klaviaturadır. Yaxşı, giriş qurğuları vasitəsilə kompüterə daxil edilən informasiya nəyin vasitəsilə emal edilirmiş? Mikroprosesorun. Bəs mikroprosesorun özü necə bir qurğudur? Gəlin ona da baxaq. Yəni, ovucunuzun içərisində bir dənə balaca kvadrat çəkə bilirsəniz, bu mikroprosesor olardı. Mikroprosesor, belə deyək, kompüterin beynidir. Və yəqin ki, tutaq ki, hər hansı bir elektronika mağazasına yaxınlaşanda, Baku Electronics, nə bilim, Kontakton falan bura yaxınlaşanda, kompüterlərin yanında onların qiyməti və bu cür məlumatlar görürsünüz, düzdürmü? Bax, indi mən istəyirəm ki, bu cür məlumat görəndə o məlumatdan nəsə bir şey tutasız. Yəni, nəsə bir şey öyrənək, görək burada nələr yazılıbmış. Gəlin, baxaq. Şuala, mikroprosesorun önəmli xüsusiyyətlərindən biri onun takt tezliyidir. Burada T hərfi olmalı idi, takt. Takt tezliyi mikroprosesorun 1 saniyədə yerinə yetirdiyi əməliyyatların sayını ifadə edir. Yəni, nəzərinizə çatdırım ki, mikroprosesor saniyədə milyonlarla, hətta milyardlarla əməliyyat icra edir. Bəs o mikroprosesorun takt tezliyi burada hansı xüsusiyyətdir? Burada gördüyünüz 4,2 GHz var, o mikroprosesorun takt tezliyini ifadə edir. Və mikroprosesorun takt tezliyi nə ilə ölçülür? GHz-lə. Sonra GHz, ümumiyyətlə giga 10^9 deməkdir. 4,2-ni 10^9-a vuranda 4 milyard 200 milyon edir. Yəni, burada gördüyünüz mikroprosesor saniyədə 4 milyard 200 milyon əməliyyat icra edir. Yəni, gəlin bunu da başa düşmək üçün bir dənə misal çəkək. Fərz edin ki, bu mikroprosesora 4 milyard 200 milyon dənə riyazi əməliyyat vermişsiniz. Sadə riyazi əməliyyat, vurma kimi. Və bir saniyədə, yəni belə deyək, çobud başa düşəsiz deyə, çobud götürək. Bir saniyə ərzində o 4 milyard 200 milyon əməliyyatın hamısını icra edir. Və elə sürətli bir cihazdan söhbət gedir. Və deməli, mikroprosesorun sürətini bildik, takt tezliyi, dedik burada T hərfi düşüb, sonra düzəldəcəyik. Bir də nüvə deyilən bir anlayış var. Nüvə nədir? Mikroprosesorun hesablama işlərini görən hissəsi. Mikroprosesorun içərisində hesablama prosesi gedir. Onların hamısını icra edən nüvələrdir. Əvvəl mikroprosesorlar nüvələrin sayı az idi. İndi daha çoxdur. 4, 6, 8, 24, 64. İndi müxtəlif kompüterlərə görə nüvə sayı da dəyişir. Bu belə. Yaxşı. İndi davam edin uşaqlar. Deməli, mikroprosesor haqqında məlumatımızı verdik. İndi gələk. Növbəti, bax, burada görürsünüz boş yerlər var, sanki ora kart taqacaq. Bu cür boş yerlərə slot deyirlər. Başqa da slot görürsünüz mü ana plata üzərində? Görürsünüz burada bir qara yer var, burada bir slotdur. Daha sonra bu ağ yerləri görürsünüz mü? Bunların hamısı slotlardır. Slot sözünün mənası boş yer. Deməli, ana plata üzərində qurğular qoşmaq üçün boş yerlərə nə deyilir? Slotlar. Onlardan biri RAM-ın slotudur. Bu slota DDR deyilir. DDR, DDR. İndi onu burada qeyd etməmişik, amma əlavə məlumat kimi yadınıza saxlayın. İndi gəlin, bax, bura qoşulan, DDR slotuna qoşulan RAM haqqında, əməliyyatdaş haqqında ətraflı məlumat verək. Oradakı bilgiləri oxuyun. Deməli, RAM-a biz əməliyyatdaş da deyirik, həmçinin operativ yaddaş da deyirik. Cari anda açılan proqramlar bura düşür. Bu nə deməkdir? Bax, hal-hazırda bu PowerPoint təqdimatını mən açmışam, düzdür mü? Siz də bunu izləyirsiniz. Mənim açdığım bu proqram bu dəqiqə kompüterin RAM-ına düşüb. Əgər sən Word proqramını açsan, Google Chrome-u açıb YouTube-da bir video dinləsən, açdığım bütün proqramlar hansı yaddaşa düşəcək? RAM yaddaşa. Cari anda açdığımız proqramlar ora düşür. RAM-ın bir mənfi cəhəti var. Enerjidən asılıdır. Yəni, elektrik enerjisi kəsintisi olsa,
Mən o kabeli, məsəl üçün elektrik enerjisindən çıxartsam, gördüyünüz bütün slayt falan hamısı çıxıb gedəcək. Növbəti dəfə kompüteri açanda slayt qayıdır, yoxsa təzdən daxil olmalıyam o prosesləri yenidən daxil olub icra etməliyəm. Çünki hal-hazırda RAM-dadır, enerji kəsintisi olan kimi hər şey RAM-dan silinir. Yaxşı, RAM-ın özü necə bir cihazdır? Gəlin, baxaq. Uşaqlar, baxın, deməli DDR slotuna həmin o RAM cihazı qoşularkən RAM-ın özü də belə bir kartdır. İndi gəlin, prosesi praktiki olaraq bir dəfədə izah edək. Deməli, fərz edin ki, kompüterinizin və ya telefonunuzun RAM-ı 4 GB-dır. Bu nə deməkdir? Deməli, mən 4 GB həcmində proqram aça bilərəm də, belə deyək, yəni, çobut dildə izah etsək. Fikir verin, tutaq ki, Photoshop proqramını kompüterdə açıram, RAM-da müəyyən bir yer tutur. Ardınca YouTube proqramını açıram, Google Chrome-da və ya ayrıca YouTube proqramını açıram. O da müəyyən RAM-da bir yer tutur. Davamında bir Word proqramını açan kimi RAM gördüyünüz kimi tutuldu. Yaxşı, indi belə bir sual ortaya çıxır. RAM nə üçün istifadə olunur? Kompüterimizin sürətini sizcə artırmaq üçünmü? Yoxsa cari anda daha çox proqramla işləmək üçünmü? Daha çox proqramla işləmək üçün. Yəni bunu yadınıza saxlayın. RAM cari anda daha çox proqramla işləmək üçün istifadə olunan bir yaddaş qurğusudur. Mənfi cəhətində nə idi? Enerji kəsintisi olanda nə olur? RAM-ın içərisindəki bütün məlumatlar silinir. Yaxşı. İndi davam edək. Yenidən həmin hissəyə qayıdaq. Deməli, ana platadaydıq, düzdür mü? Ana platada nələri keçmişdik? Bir dəqiqə bunu yığışdıraq. Ana platada, RAM haqqında danışdıq. İndi gəldik. Uşaqlar, ROM indi burada təxmini bir çipdir verilib. Yəni, müxtəlif ana platalarda onun yeri dəyişir. Bəs ROM nədir? ROM elə bil ki, nisbətən RAM-ın əksi kimi bir cihazdır. RAM əməli yaddaş adlanır, enerjidən asılıdır. Lakin ROM daimi yaddaş adlanır, o elektrik enerjisindən asılı deyil. Yadınızda saxlayın, ROM-un içərisindəki məlumatları sonradan silib dəyişdirə bilmərik. Çünki o enerjidən asılı deyil. İndi bir sual ortaya çıxır. RAM-ın içərisində nə olduğunu bildiniz. Cari anda açılan proqramlarımız ora düşür. Bəs ROM-un içərisində nə olur? Yenə onu təxmini olaraq sizin üçün izah edim. Notebooklarımızı və ya telefonlarımızı açanda notebookun və ya telefonun hansı şirkətə məxsus olduğunu göstərən loqolar görürsünüz, düzdürmü? Bax, bu loqolar olsun, həmçinin kompüterlərin menyusu, ona BIOS, UEFI filan deyilir, gələcəkdə öyrənəcəksiniz. Bax, bu kompüterin menyusu, kompüterin və ya telefonun hansı istehsalçı tərəfindən istehsal olunduğunu göstərən bilgilər, bunlar ROM-un içərisində olur. Yaxşı, indi sizə məntiqli gəlirmi, niyə bunları silmək olmaz? Səncə bu notebooku istehsal edən istəyərmi ki, sən bu loqonu silib kefin istədiyin şəkli qoyasan bura? Yox, yəni səbəbi odur da, bəzi bilgilər var ki, ROM-un içərisində saxlanılır ki, silinməsin. Yaxşı, indi davam edirik. ROM haqqında da danışdıq. Növbəti. Şuna, biraz əvvəl demişdik ki, bu yuvalara biz nə deyirik? Slot. İndi burada əlavə slotlar var, bunlara genişləndirmə yuvaları deyilir. Niyə belə adlanır? Genişləndirmək nə deməkdir? İmkanı genişləndirmək, daha da böyütmək. Şuralar, biz bura əlavə qurğular qoşuruq. Bax, sizə belə bir sual verim. Masa üstü kompüterlər, stol üstü kompüterlərin Wi-Fi-ya qoşulması mümkün olurmu? Yəni, bir çoxunuz yəqin ki, yox deyəcək, də düzdürmü? Wi-Fi-ya daha çox nələr qoşulur Wi-Fi şəbəkəsinə? Notebooklar. Amma sən istəsən, genişləndirmə slotuna Wi-Fi adapteri qoşaraq, masa üstü kompüterinə o imkanı qata bilərsən. Yəni, genişləndirmə yuvaları masa üstü kompüterimizə əlavə imkanları qatır. Bəs burada nələr ola bilər? Səs kartı, şəbəkə kartı, modem, çox qurğu ola bilər. Mən indi dimin kitabında olan 3 dənəsini burada qeyd etmişəm. Məsəl üçün, ola bilsin ki, bəzi kompüterlər var, yəqin eşitmişsiniz. Server eşitmişsinizmi? Server. Server kompüterlərinin səsi çıxmır, səs olmur onda. O səbəbdən onun genişləndirmə yuvasına səs kartı qoşurlar, nəticədə onun da səsi çıxır. Görürsünüzmü, genişləndirmə yuvasının məntiqini tutdur. İndi ən azından bu bilgilərlə nə vaxtsa, tutaq ki, bir şirkətdə siz ofis mühitidir, əlinizdə bir dənə kompüter var, amma onun internetə çıxış yeri yoxdur. İndi sən nə məsləhət verəcəksən? Gedim yeni kompüter alım, yoxsa balaca bir şəbəkə kartı alım qoşum ora? Bir var, $800 pul verib yeni kompüter alasan, bir də var, gedirsən, məsəl üçün, $20 pul verib şəbəkə kartı alasan. Şəbəkə kartı da necə bir şeydir? Gəlin göstərək. Məsəl üçün,
Bu daxili modemdir, bu şəbəkə kartı. Görsən, artıq onun internetə qoşulmaq üçün Ethernet kabeli çıxışı olur. Bu belə. İndi davam edək. Növbəti. Şualar, indi bu nisbətən köhnə bir anaplatadır. Yenilərdə PCI Express adlanan genişləndirmə slotları olur. O qədər dərininə getməyəcəm. Amma video adapter slotu köhnələrdə belə bir slot var, ora qoşulurdu. Video, ümumiyyətlə, video adapter qurğusu daha doğrusu. Video adapter eşitmişsinizmi? 12-ci bir adı var. Video kart. Belə bir cihazdır. Belə bir cihazdır. Ana plata üzərinə video adapteri qoşuruq. Nə üçün? Daha çox dizayn, video montaj, oyun proqramlarında yüksək səviyyədə işləmək üçün istifadə olunur. Yaxşı, bu da belə. İndi davam edək. Bir də bax buradakı cihazlar. Buradakı cihazlar, daha doğrusu yuvalar. Bu yuvalara biz port deyirik. Port və ya bağlayıcı. Bunu biraz əvvəl haradasa görmüşdük. Sistem blokunun arxasındaydı. Yəni, fərz edin ki, bu sistem blokuna bərkidilib və bu gördüyümüz bu hissəsində sistem blokunun arxasıdır. Yəni, çevrilib belə. Və bu portlar nə üçün istifadə olunurmuş? Periferiya, yəni xarici qurğuları kompüterimizə qoşmaq üçün. O periferiya qurğularda hansılarıydı? Mouse, klaviatura, monitor və s. Yaxşı, bu da belə şualar. Bir də istədim ki, burada slot haqqında da bir məlumat verim. Portla slotun fərqi. O slotlar bunlar da genişləndirmə yuvaları. Məsəl üçün, RAM-ın slotu. Periferiya qurğularının qoşulması üçün istifadə olunan yuvalar da port adlanır. İkisinin fərqi nədir? Slota adətən ana platanın üzərinə birbaşa keçirilən qurğuları qoşuruq. Bəs porta kənar qurğuları. Məsəl üçün, mouse-u, klaviaturanı və s. Bu belə. İndi gəlin belə deyək. Sizə bir 2 dəqiqə vaxt verim. Baxın. Sonra bu hissələri mən yığışdıracağım. Soracağım, əlimlə göstərəcəm. Siz mənə deyərsiniz hansı qurğudan söhbət gedir. Yaxşı? 2 dəqiqə vaxt verirəm. Buyurun baxın. Yaxşı. Deyin görək. Bu hissədəki oyuqlara nə deyilir? Portlar. Portun funksiyası xarici qurğuları. Bəli, periferiya qurğularını qoşmaq üçün istifadə olunan yuva. Yaxşı, bu hissəyə nə qoşulur? Mikroprosesor. Yəni, kompüterin beyni mikroprosesor bu hissəyə qoşulur. Yaxşı, bura RAM, əməli yaddaş qoşulur. Əməli yaddaş cari anda açdığımız proqramları, bəli, enerjidən asılıdır, müvəqqətidir, cari anda açdığımız proqramlar bura düşür. İndi təxmini, dediyim kimi, bu, məsəl üçün, bu hissədə ROM, İndi dəyişə bilər. Yəni, konkret deyil ki, orada ROM olmalıdır. Çünki minlərlə fərqli cür ana plata çeşidləri var. Onlarda ROM-un yeri fərqli ola bilər. Yəni, təxmini göstərdik ROM. ROM-un da funksiyası nə idi? Daimi yaddaş deyirdik. Enerjidən asılıdır yoxsa yox? Asılı deyil. Yaxşı, bəs bunlar nə idi? Slotlar, genişləndirmə yuvaları. Funksiyaları nə idi? Kompüterə əlavə qurğular qoşur. Yaxşı. Bu hissədə... Burada da video adaptor olur. Bəli, son bir dənəsi qalmışdı, dostumuz onu da dedi. Yaxşı, gəlin indi biraz digər qurğuları da öyrənək. Şualar, istəyirəm biraz portlar barəsində də məlumatınız olsun. Portlar. Burada məşhur bir port var, USB portu. İndi bu USB 2.0-dır. Onun 3.0, hətta 3.1 versiyası da var. Sizcə 2.0 budur, 3.0 bu. Hansı sizcə daha sürətli olar? 3.1 ən sürətlisi də indi bu 3.0-dır. Yəni, rəngə görə, sürətə görə fərqlənir. Gəlin, sürətli şəkildə göstərək. USB 2.0. Bura 127-yə qədər müxtəlif qurğu qoşmaq mümkündür. Onsuz da o USB-nin açılışını bilmən bilirsinizmi? Universal Serial Bus. Universal nə deməkdir? Universal. Yəni, o universal portdur. Ora sən müxtəlif qurğular qoşa bilərsən. Bunu unutma. Sonra belə bir port var, PS Drop 2 portu deyirik. Ora klaviatura və mouse, köhnə klaviatura və mouse qoşurduq. Amma müasir dövrdə klaviatura və mouse hara qoşur? USB. Yəni, ən azından sən sistem blokunun arxasında bunu görəndə bilməlisən ki, bu nə üçün istifadə olunur? Köhnə USB, köhnə daha doğrusu klaviatura və mouse-u ora qoşacaq. Amma yenilər artıq hansına qoşulur? USB portuna. Növbəti, bu DVI portudur. Daha sonra bu VGA, Vega portudur və HDMI portu. Yaxşı, indi sən bilməlisən, səndə əlində bir tutaq ki, monitor var və ya proyektor var. Monitoru və proyektoru kompüterə qoşmaq üçün hansı portlar
olacaq. DVI-dir, Vega-dır, məsəl üçün HDMI-dir. HDMI portunun funksiyası nədir? Səslə bərabər görüntü ikisini də eyni anda ötürə bilir. Ən azından bunları bilməliyik. Yəni, fərz et, yenə tutaq ki, o iş mühitindəsən, yəni sən deyindir, kompüter mühəndisisən. Orada adamlar gətirib bir dənə monitor qoyub, bir də sistem bloku. Sənə deyir ki, qoş. Və sən onu bilmədinsə nə oldu, düzdürmü? Ən azından monitor nədir? Monitoru qoşmaq üçün hansı portlardan istifadə olunacaq? Bunlar bazı şeylərdir sizin üçün. Bunları bilmək lazımdır. Yəni, sizdən bir şey soruşum. Bilmirəm, çox mu qarışıq gəlir? Çünki bilirəm ki, çox adam bunu göstərmir. Mənim yoruma səbəbi nədir özümü? İstəyirəm, həqiqətən savadlı olasınız. Əgər istəmirsinizsə, göstərməyim. Yəni, göstərməsək, sadəcə mən sənə deyərəm ki, ged əzbərlə, HDMI. Məsəl üçün, bəzi müəllimlər əzbərlədir, tutaq ki, cədvəl verir, cədvəldə yazılır ki, hə, proyektor və monitoru qoşan portlar, DVI, Vega, məsəl üçün, HDMI. Bu cür təhsil də var, bir də çalışırıq, məsəl üçün, mən özümə əlavə əziyyət verirəm, amma əvəzini də istəyirəm də. Məsəl üçün, sizdən indi soruşanda, sual cavab eləyəndə, xaş edirəm, yaxşı cavab verim. Aha, davam eləyək. USB 3.0 dedik ki, daha sürətlidir. Sonra USB 2.0, yəni orada da var idi, burada da var, təkrarlandı. Yəni onsuz da notebooklarda da görmüş olarsınız. Sağda da olur, solda da olur, bəli. Yaxşı, bu port. Bu port Ethernet portu, LAN portu adlanır. Kompüteri lokal və qlobal şəbəkəyə qoşmaq üçün istifadə olunur. Yəni kompüteri internetə çobut dildə desək qoşan bir portdur. Bəs bu port, bu da audio portudur. Səs ucaldanı, mikrofonu falan bunun vasitəsilə qoşa bilirik. Bu oldu portlar və bağlayıcılar. Periferiya qurğularını qoşmaq üçün istifadə olunur.